Ötən gün Gədəbəydə evdə baş verən yanğının söndürülməsi barədə xəbər vermişdi. Hadisə zamanı yanğın söndürənlər yanan mənzildən bir qutu qızıl məmulatları taparaq ev sahibinə verib. Əməkdaşlarımız həmin ev sahibi ilə söhbət edib, izləyək. Ev sahibi deyir ki, evi ötən il əsaslı təmir ediblər. Yanğın zamanı evdə bir çox dəyərli əşyalar külə çevrilsə də, evin gəlinində məxsus qızıllar salamat şəkildə çıxarılıb. Ay cəmahat qoymam, öy yandı, o dördə gedən uşaq da yanımda. O mana qoşuldu, mən ona cəmahat tökülənə dam kuruqunu, bax, bir anda güb belədi. Pazar niyazək camahat təntidi, biri 104-də zəng elədi, biri 109-a, 101 yaddan çıxdı. Pazarın sağ olsun, gəldi iki maşın. İkisi söndürənmədi, biri getdi, qayıtdı, gərgər çay deyirik. Orada doldu, bir də gəldi. Pazarlar nə zulumdan söndürdü. Bir belə evdən gəlinin, gəlinciyinin içindən toyda alınan qızının bəhsini satmışdı, bəhsi qalmışdı. Hadisədən sonra ailə indi evsizdir. Gecəni qonşuların evində keçirirlər. Qalmağa yer yox. Görürsəniz, bax burada o ailə qala bilər qışın suyunda. Maşının üstə yığmışam. Burada da qalağa qış gəlir. Qışda 8-9 ay möhkəm qış olur. Bütün qurumlardan xahiş edirəm. Kimin imkanı nəyə çatır bu ailəyə kömək eləsin? Hadisənin baş vermə səbəblərinə gəlincə, Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları əraziyə baxış keçiriblər. İlkin ehtimallara görə hadisə elektrik naqillərində yaranan qısa qapanma nəticəsində baş verib. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Pərviz İsmayılova, Space Xəbər, Gədəbəy.